Növbəti sual bəzilərinin hədis ağla zidd gəlirsə onu götürmürük və ya hədis Qurana ziddirsə biz onu səhih gəl kimi qəbul edə bilmərik. Bu barədə nə deyə bilərsiniz? Elhamdülillahi Rabbil Alemin və salatu və selamu alə Rasulillah. Demək, bəli, bəzi insanlar deyirlər ki, əgər hədis Qurana zidd gəlirsə biz o hədisi götürmürük. Birincisi, əgər hədisin sənədi mötəbərdirsə, etibar olunandırsa, güvənilənsə, ola bilməz ki, Quranla ziddiyyət təşkil eləsin. Ziddiyyət hardadır? İnsanın elminin, fəhminin darlığında, cılızlığındadır ki, həmin hədisləri Quranla üzləşdirə bilmədiyindən dolayı orada onun beynində ziddiyyət yaranır. Hətta belə insanlar var ki, ayətlə ayətin arasında ziddiyyət tapmağa çalışırlar. Deyirlər ki, bu ayət falan ayətlə ziddiyyətdir. Nəinki hədislə ayət arasında. Yox, əgər insan sağlam ağılla səhih hədisi, bax bu cümlələr önəmlidir, diqqət edin. Sağlam ağılla səhih hədislə Quran ayətlərinin arasında bilməlidir ki, heç bir ziddiyyət yoxdur. Əksinə, oradakı o müvafiqliyi axtarıb tapmaq lazımdır. Buna da elm lazımdır təbii ki. Əgər yox insan tapa bilmirsə, bu zaman tərk etməməlidir. Bilənlərdən soruşmalıdır, öyrənməyə çalışmalıdır. Hədislərin şərhi var, Quran-ı Kərimdəki ayətlərin təfsiri var, buna müraciət eləməlidir. İkinci məsələ, insan deyir ki, hədis ağla zidd gəlirsə götürür, gəlmirsə götürmür. Onda gələ biz Qurana da elə yanaşaq. Quranda da elə neçə ayətlər var ki, bizim ağlımız onu həzm eləyə bilmir. Yəni, dərhal həzm eləyə bilmir. Sözsüz ki, öyrənəndə, biləndə artıq aydınlaşır insana. Ona qalsa, heç gələk biz ağlı meyyər götürürüksə, nasın, yəni şəri dəlillərin qarşısında, o zaman biz Qurana da gələk elə yaraşıq. Yox, biz nə inirik? Əgər bir şey ki, bizim ağlımız onu qəbul eləyə bilmir, yəni ki, o barədə elmi yoxdur, o zaman nə inəməliyik? Biz həmin o şəri dəlilləri ağlımıza yox, ağlımızı həmin o şəri dəlillərə təslim eləməliyik və bunun mənalarını öyrənməyə çalışmalıyıq. Onda artıq görəcək ki, doğrudan da sağlam ağılla səhih dəlil arasında heç bir ziddiyyət yoxdur. Düzün Allah bilir.